Salam, hər vaxtınız xeyir olsun. Bugün MC2-2-nin izahına baxırıq. Birinci sual. Viruslar olan bir sınaq şüşəsində T1 zamanında glikoz, amin turşular, vitaminlər və mineral duzlar əlavə edilmişdir. Bu andan sonra sınaq şüşəsində olan virusların sayının dəyişməsi qrafiki hansı ola bilər? Biz bilirik ki, virusların inkişaf etməsi üçün mütləq mühitdə canlı hüceyrə olmalıdır ki, viruslar inkişaf edə bilsin. Amma canlı hüceyrə daxil edilmədiyinə görə orada nə qədər qida maddələri olsa da, glikoz, amin turşusu, vitamin və mineral duz olmasına baxmayaraq onların sayı stabil vəziyyətdə olacaq. Yəni cavabımız D variantı olmuş olacaq. Növbəti sualımıza baxırıq. Aşağıda verilən diploid canlıya aid olan sxem hansı bölünmə mərhələsinə uyğun gəlir? Birincisi, biz bunu mitozda fikirləşə bilərik, meyozda fikirləşə bilərik. Amma niyə biz bunu meyoz fikirləşəcəyik? Çünki fikir veririk ki, 6 dənə yəni xromatidlər var xromosomların tərkibində və bunlar kənara çəkildikdə 3 dənə çəkiləcək və qız xromosomları əmələ gətirmiş olacaq və sonda əmələ gələn hüceyrə gördüyünüz kimi haploid xromosom dəstinə malik olmuş olacaq. Siz də bilirsiniz ki, mitozdan diploid xromosom dəstinə malik olan hüceyrələr alınır. Demək ki, bu meyoz prosesinə aiddir. Və meyoz prosesində də birinci metafazadırmı, ikinci metafazadırmı? Bunu necə bilək? Biz bilirik ki, əgər birinci metafazı olsaydı, ortadakı xromosomlar, cüt xromatidli xromosomlar cüt-cüt yerləşmiş olardı. Amma diqqət yetirsək, baxırıq ki, burada İki xromatidli tək xromosomlar yerləşir və kənara doğru tək xromatidlər çəkilmiş olacaq. Deməli, cavabımız meyozun ikinci metafaza mərhələsi olmuş olacaq. Üçüncü, hüceyrənin hansı orqanoidində polipeptid sintez olunur? Təbii ki, ribosomdan söhbət gedir. Ribosomda amin turşuları polisomların hesabına amin turşular zəncirə birləşərək, yəni zülalın əmələ gəlməsində iştirak edir. Cədvələ əsasən X, Y, Z ifadəsinin qiymətini tapın. Diploid xromosom sayı, yəni 2 bərabərdir 24 olan somatik hüceyrənin anafaza mərhələsinin sonunda xromosomun cəmi 4-dir, xromatidlərin cəmi 4-dir. Amma DNT molekulu 4-dir, amma DNT zəncirlərinin sayı isə 8D olmuş olacaq. 2N-dən 4-ün 2 dəfə artıq olduğuna görə 48, 2N-dən 4-ün 2 dəfə artıq olduğuna görə 48, 2N-dən 8D 4 dəfə artığın olduğuna görə 96 olar. Bunların cəmi isə 192 bərabər olmuş olacaq. Doğru fikri seçin. ATF fotosintezin qaranlıq yox, işıq mərhələsində əmələ gəlir. Suyun fotolizi fotosintezin işıq fazasında baş verir, qaranlıq yox. Glikoza fotosintezin qaranlıq fazasında əmələ gəlir fikri doğrudur. Fotosintezin qaranlıq mərhələsi həm işıqlı, həm də ki qaranlıq mərhələdə gedə bilər. Ona görə bu fikir də səhvdir. Sərbəst oksigen fotosintezin qaranlıq fazasında ayrılır. Sərbəst oksigen fotosintezin işıqlı mərhələsində ayrılmış olacaq. Şəkildə təsvir olunmuş orqanoid Golgi kompleksidir. Təbii ki, Golgi kompleksi lizosomun orqanoidin formalaşmasında iştirak etmiş olacaq. Verilən genotipli fərdlərin hansı daha az müxtəlif qamet hazırlayır? Biz bilirik ki, qametlərin hesablanma düsturu 2/n-dir. N-də biz heterozigotluğun sayını sayıb 2 qüvvətə yüksəldirik. Burada 2 dənə heterozigotluq var, burada 2 dənə, burada 3 dənə heterozigotluq var, burada 1 dənə, burada isə 0-dır. Demək ki, cavabımız D variantı olacaq. X-in yerinə uyğun gələn bitkiləri seçin. Təbii ki, ananas Cənubi Amerikadır, dənlik sorğu Həbəşistandır, tütün isə Mərkəzi Amerikaya aiddir, üzüm Cənub-Qərbi Asiyaya aiddir, buğda həmçinin Cənub-Qərbi Asiya, yerkökü də Cənub-Qərbi Asiyadır. 2, 4, 6 cavabımız olacaq D variantı. Dölsüzlük Karpachenko metodu ilə aradan qaldırılmış hibrid bitkinin somatik hüceyrəsində olan xromosom sayı 52-dir. Karpachenko tətbiq edilib 52 oldusa, bilin ki, bu 4-ə bərabərdir. Bu hibrid əmələ gətirən birinci bitkinin, deməli, bu əmələ gətirən bitkilərdən birinci bitki, bir də ikinci bitkiyə baxağın. Birinci bitkidə endosperm hüceyrəsində, yəni 3N bərabər imiş 21-ə. Təbii ki, bunun haploid xromosom dəsti 7-dirsə, diploid xromosom dəsti bərabər olacaq 14-ə. Və deməli, ikinci bitkini tapmaq üçün 4N, 2N birinci bitki, digər 2N ikinci bitkinin cəminə bərabər imiş. 52-dən 14 çıxdıqda 38-ə bərabər olacaq. Və ikinci bitkinin endospermini istəyirsə, bunun haploid xromosom dəsti 19-dursa, triploid xromosom dəsti isə 57-yə bərabər olmuş olacaq. Və bizə soruşur ki, ikinci bitkinin endosperm hüceyrəsinin bölünməsi zamanı anafaza mərhələsində cəmi neçə xromosom olar? Anafaza mərhələsi o deməkdir ki,
3N-in 2 qatı, yəni 6N bərabərdir 114-ə. Cavabımız B variantı olacaq. Fotosintezin keçişinə təsir edən amillərdən hansı xarici amildir? Fermentlərin miqdarı, ağacıqların sayı, xlorofilin miqdarı və yarpaq hissətinin sahəsi daxili amildir. Amma istifadə edilən suyun miqdarı isə xarici amillərə aiddir. Verilənlərdən neçəsi prokaryotlar ola bilməz? Prokaryotlarda ola bilməz. Hüceyrə divarı prokaryotlarda mütləq ki, hamısında var. Xlorofil bəzilərində ola bilər, qamçı bəzilərində var. Amma mitoxondri nüvə, yəni 2 dənəsi ümumiyyətlə prokaryotlarda yoxdur. Eukaryot orqanizm hüceyrəsində 2 xromatidli xromosomları sitoplazmada sərbəst halda müşahidə etmək olar. Gəlin belə danışaq. Profaza mərhələsində bilirik ki, nüvəcik və nüvə pərdəsi itir. Xromosomlar sərbəst halda sitoplazmada mövcud olur. Hətta metafaza mərhələsində də anafaza mərhələsinin sonuna qədər olur. Amma sonunda anafazanın artıq telefazanın başlanğıclarına uyğun gəldiyinə görə anafazanın sonunda artıq xromosomların ətrafında nüvə pərdəsi formalaşmış olacaq. Yəni artıq anafazanın sonunda xromatidlər nüvənin içərisində olmuş olacaq. Və cavabımız buradan çıxır ki, mitozun metafaza mərhələsində sərbəst halda sitoplazmada olacaq. Amma interfazanın əvvəlidir, interfazanın sonudur. Bunlar zaten profazadan əvvəldirlər. Mitozun telefaza və anafaza mərhələlərində isə artıq nüvə formalaşmış olacaq. Hansı ki, anafazanın mütləq ki, sonu deyildikdə formalaşmış olacaq. Aşağıda 2 qara siçovulların əkiz növlərə aid olduğu hansı kriteri hesabına müəyyən olmuşdur? Əvvəlcə bunun görünüşlərinə baxıblar, morfoloji kriteri ilə bunları eyni növə aid ediblər. Sonra genetik kriteri ilə baxıblar ki, bunun biri 38 xromosomlu, digəri isə 42 xromosoma malikdir. Baxaq şəklimizə. Bir zəncirdə en qədər nukleotit olan DNT molekulunda ortofosfat turşusu qalıqları ilə pentozalar arasında rabitələrin sayını hansı ifadə ilə müəyyən etmək olar? Baxın uşaqlar, DNT-nin mən bir zəncirindəki nukleotitin ardıcıllığını 3 nukleotitlə göstərmişəm və fikir verirsinizsə, nukleotitə diqqətlə baxsaz görəcəksiniz ki, hər bir nukleotitin tərkibində ortofosfat turşusu ilə və ortofosfat turşusu ilə pentoza arasında baxın, burada əlaqə var. Hər birinin tərkibində əlaqə var. Deməli, bizə əgər desək ki, bir zəncirdə, siz də bilirsiniz ki, DNT 2 zəncirdən ibarətdir. En qədər burada nukleotit, en qədər burada nukleotit varsa, hər bir nukleotitin tərkibində ortofosfat turşusu ilə pentoza arasında əlaqə olduğuna görə elə 2 en qədər ümumi nukleotitlərdə cəmi rabitə var. Üstə gəl. Baxın, 3 nukleotitin arasında 2 rabitə var. Baxın, biri bu rabitədir, biri də bu rabitədir. Yəni, nukleotit sayından həmişə bir zəncirdə bir əskik olur. Demək ki, arasındakı rabitə birinci zəncirdə n-1-dir, ikinci zəncirdə də n-1-dir. Demək ki, 2n-2 qədər olacaq. O da bərabərdir 4n-2 qədər. O da cavabımız olacaq C variantı. Seleksiya nəticəsində alınmış bitkilər adlanır. Təbii ki, seleksiya nəticəsində sort adlanır. Heyvan hüceyrəsində olan biopolimer maddədir. Heyvani nişasta olan glikogeni seçərik. Klasterdə X-in yerinə Vavilova görə bitkilərin hansı müxtəliflik və mənşə mərkəzi yazılmalıdır? Kakao, bal, qabaq, tütün Cənubi Amerika mərkəzində rast gəlinir. Cədvələ əsasən X-in yerinə yazıla bilər. Yumurta hüceyrəsi tam bölünmür, sürfə mərhələsi olmur. Söhbət təbii ki, sürünənlərdən getmiş olur, bu da kərtənkələyə uyğundur. Azərbaycançı seleksiyaçılardan hansı pambıq bitkisinin seleksiyası ilə məşğul olmuşdur? Söhbət Quliyevdən gedir ki, pambıq, yonca, qarğıdalı bitkilərinin seleksiyası ilə məşğul olmuşdur. Klapın sevgilisi ilə düşes. Biz bilirik ki, armud növünün bir neçə sortları yaradılmışdır ki, onlardan da X-i klapın sevgilisi ilə düşesdir. Təbii ki, bunlar növdən də aşağı səviyyə olduğuna görə növlər necə ki, çarpazlaşıb döllü nəsil verirlər, bunlar da çarpazlaşıb döllü nəsil alınacaq. Şəkildə təsvir olunmuş, baxırıq, şəkildə təsvir olunmuş kəpənəkdir. Kəpənəyin tam çevrilmə üsulu göstərilmişdir. Ona görə tam çevrilmədir. Yumurta mərhələsi, sürfə mərhələsi və pop mərhələsinə rast gəlinmiş olacaq. Və tam çevrilmə ilə gedən dolayı inkişaf göstərilmişdir. Uyğunsuzluğu müəyyən edin. Populus xalq deməkdir. Evolutio çevrilmək deməkdir.
Qradasiya isə tədricən yüksəlmək deməkdir. Deməli, uyğunsuzluq 22-də C variantı olacaq. Aşağıdakı fikirlərə əsasən minimum neçə növ göstərilibdir? Baxın. X və Y fərdləri çarpazlaşıb döllü nəsil verir. Demək ki, X ilə Y eyni növlərdir. Z və K fərdləri çarpazlaşdıqda dölsüz nəsil yaranır. Z ilə K. Hələ ki, Z ilə K-nı da ayrı növ kimi götürürəm. Növbəti cavablara baxacağam. K və Y fərdləri çarpazlaşanda döllü nəsil verir. Baxın, X, Y eyni növ deyil idimi? K-nın özü də Y ilə çarpazlaşanda döllü nəsil verdiyinə görə demək ki, X, Y, K eyni növlərdir. Yəni, eyni növün fərdləridir. Üçüncüyə baxıram ki, K və Y, bunu dedik. Dördüncü, T və X fərdləri çarpazlaşanda dölsüz nəsil əmələ gəlir. T ilə X. T ilə X, hələlik ki, T ayrı bir növ kimi qeyd edirəm. T və Z fərdləri çarpazlaşanda dölsüz nəsil əmələ gəlirsə, demək ki, X, Y bir növ imiş, Z ayrı bir növ imiş, T də ayrı bir növ imiş. Ümumilikdə burada 3 dənə növ göstərilibdir. Sağlam qadınla sağlam kişinin nikahından hemofiliya xəstəsi olan oğlan uşağı doğulmuşdur. Əgər oğlan uşağı hemofiliya xəstəsidirsə, təbii ki, o Y-ni atasından alıbdır. Bu xəstə daşıyıcı olan X genini isə sağlam olan anasından alıb. Atası da sağlam imiş, anası da sağlam imiş. Deməli, anası fenotipcə sağlam imiş və tərkibində o xəstəliyi daşıyan X da hemofiliya genini daşıyırmış, digər X-ində. Ata isə sağlamdırsa, böyük hemofiliyanı böyük hərflə qeyd edirik. Bilirsiniz ki, hemofiliya xəstəliyi resessiv bir qan xəstəliyidir, hansı ki, qan laxtalanmır. İndi baxaq çarpazlaşma nəticəsində nə alınacaq? Ana 2 dənə qamet hazırlayır, ata da 2 dənə qamet hazırlayır. Ananın X böyük H-ı atanın X böyük H-ı ilə birləşir. Ananın X böyük H qameti atanın Y ilə birləşir. Ananın X xəstə genini daşıyan X-ı atanın X normal qameti ilə birləşir. Ananın X xəstə genini daşıyan qameti Y xromosomu ilə birləşir. Baxaq buradan fenotipcə sağlam qız uşaqları biz ancaq qızlara baxacağıq. Bu sağlam qızdır. Təbii ki də bu da daşıyıcı qızdır. Amma hər ikisi də fenotipcə sağlamdır. Deməli, sağlamların sayı 100%-ə bərabərdir. Yəni, cavabımız 24-də 100% olacaq. Növbəti sualımıza baxaq. Növbəti sualda ana, ata və 3 qız uşağından ibarət. Baxın, 3 qız uşağı deyilir. Bir ailədə müəyyən bir əlamətin fenotipdə üzə çıxma halı aşağıda cədvəldə verilmişdir. Ana ilə atada fikir verirsinizsə üzə çıxmır. Birinci uşaq da üzə çıxır. İkinci də üzə çıxmır. Bir də üçüncü uşaqda üzə çıxmış olur. Buna görə aşağıdakı ifadələrdən hansı doğrudur? Bu əlamətin fenotipdə üzə çıxması üçün homozigot halda olmalıdır. Yəni ki, uşaqlar, homozigot halda söhbət resessiv bir xəstəlikdən gedir ki, homozigot halda olduqda qız uşaqlarında üzə çıxır. Gəlin o zaman ananı böyüyə kiçiyə götürüb çarpazlaşdırıb baxaq. Böyüyə kiçiyə ana, böyüyə kiçiyə ata bir-birinə çarpazlaşdıqda böyüyə, 2 dənə böyüyə kiçiyə sağlam, yəni fenotipcə sağlam, kiçiyə isə fenotipcə xəstə evladı dünyaya gələcək ki, demək ki, xəstə olan uşaqlarda fenotipcə üzə çıxması üçün mütləq homozigot halda olmalıdır. Bir doğrudur. Əlaməti daşıyan gen X xromosomu ilə ilişikli resessiv daşınır. Baxırıq ki, ana ilə atada bu xəstəlik yəni biruzə verilmir. Əgər biz bu xəstəliyi resessiv bir X ilə daşınan xəstəlik kimi götürsək, ata ilə ananın çarpazlaşmasından ananı daşıyıcı edərik, atanı isə tam sağlam etmək məcburiyyətindəyik, çünki onun bir dənə X-i var. Fikir verdinizsə, ata ilə ananı fenotipcə sağlam etdim. Gəlin indi bunları çarpazlaşdıraq. Ananın X böyük yası, atanın X sağlam xromosomu ilə birləşəcək. Yaranacaq sağlam fenotipcə qız əmələ gələcək. Sonra X ananın X böyük ası ilə, yəni sağlam X ilə atanın Y-ni birləşdirdikdə sağlam oğlan dünyaya gələcək. Növbəti, ananın xəstə gen daşıyıcısı olan X kiçik A ilə
atanın sağlam geni daşıyan X böyüyasından birləşdirəndə burada daşıyıcı qız, yəni fenotipcə sağlam qızı dünyaya gələcək. Növbətiyə baxıram ki, xəstə gen daşıyan ananın X-i ilə atanın Y-ni birləşdirdikdə xəstə oğlan dünyaya gələcək. Və şərtə mən baxıram ki, bu ana ilə atanın 3 qızı var. Buradan da olan qızlar, baxın, olan qızlar sağlam, bu da sağlamdır. Yəni hər ikisi də oldu sağlam. Amma bunların heç xəstə qızları dünyaya gəlmədi. Axı bu şərtdə bizə verilib ki, birinci qız uşağı ilə üçüncü qız uşağı yəni xəstədirlər. Amma mən ikinci şərti etdikdə görürəm ki, burada heç də xəstə qız dünyaya gəlmədi. Ona görə ikinci şərt səhvdir. İkinci uşaq bu əlamətə görə heterozigot ola bilər. Bəli, xəstəlik resessiv olduğuna görə heterozigot vəziyyətdə olanlar sağlam olmuş olacaq. Yəni 3 də doğrudur. Həm ana, həm də ata bu əlaməti müəyyən edən gen var. Baxın, ata ilə anada əlaməti müəyyən edən gen var deyə bu öz nəslində bir üzə vermiş olacaq. Cavabımız 1, 3, 4 olacaq, çünki bizdən düzgün cavabları istəyir. Bitkilərdə baş verən fotosintez prosesinin tənliyi verilmişdir. Reaksiyada rəqəmlərlə göstərilən maddələrin hansının istifadəsi və alınması üçün fotosintetik orqanizmlər üçün ortaqdır. Biz bilirik ki, baxaq görək burada fotosintetik orqanizmlər üçün ortaqdır. Yəni mütləq ki, fotosintetik orqanizmlər üçün mütləq karbon qazı, bir də qlükozanın alınması ortaq olacaq. Çünki hidrogen mənbəyi müxtəlif ola bilər. Məsələn, biri hidrogendən istifadə edər, hansı ki, belə deyək də, yaşıl bakteriyalar, H2S-dən istifadə edə bilər, qırmızı bakteriyalar, sudan istifadə edə bilər, bitkilər və siyanobakteriyalar. Siyanobakteriya da oksigen əmələ gələr, digər bakteriyalar da əmələ gələ bilməz. Yəni, burada ona görə cavabımız 1 və 3 olacaq. Uyğunluğu müəyyən edin. Əlamətin inkişafına ətraf mühitin təsiri, orqanizm hüceyrələrində xromosomların forması, ölçüləri, sayı, insanın maddələr mübadiləsində baş verən pozğunluqların səbəbləri hansı üsullarla öyrənilmiş olacaq. Biz bilirik ki, əlamətlərin inkişafına ətraf mühitin təsiri əkizlik üsulu ilə öyrənilmiş olur. Orqanizm hüceyrələrində xromosomların forması, ölçüləri, sayı sitogenetik üsulla öyrənilmiş olur. İnsanın maddələr mübadiləsində baş verən pozğunluqların səbəbləri isə deməli, biokimyəvi üsulla öyrənilmiş olacaq. 1C, 2B, 3Y ilə işarələnmiş olacaq. Sonra keçirik növbəti hissəyə. Bəli. 2 heterozigot ada dovşanları çarpazlaşdırılmışdır. Çarpazlaşdırma zamanı F1 nəslində alınan fərqlərdə verilmiş əlamətlərə görə genotiplərin ehtimal olunan müxtəlifliyi fenotiplərin ehtimal olunan müxtəlifliyindən 3 dəfə çox olmuşdur. Təbii ki, bu danışır epistaz qeyri-allel genlərin qarşılıqlı təsirindən. Çünki orada 9 dənə genotip, 3 dənə də fenotip alınırdı ki, onların bir-birinə nisbətində baxırıq ki, genotip fenotipdən 3 dəfə çox olmuş olacaq. Aha. Bu çarpazlaşdırmada qeyri-allel genlərin qarşılıqlı təsirinin hansı tipli mövcud olmuşdur? Epistaz olacaq. Epistaz. F1 nəslində alınan ağ rəngli ada dovşanlarının genotiplərini yazın. Ağ rənglilər, yəni onlarda pigment yoxdur. Pigment yoxdursa, ikinci tərəf, yəni nə olur olsun, pigment yoxdursa, ona mane olan gen də olsa, mane olmayan gen də olsa fərqi yoxdur. Ümumiyyətlə, rəng pigment olmadığına görə ağ rəngdə olacaq. Valideynlərlə eyni genotipə malik balalardan birinin. Valideynlərimiz yuxarıda deyildiyi kimi D heterozigotu idi. Böyükcə, kiçikcə, böyüyə, kiçiyə. Çarpazlaşdırılır. Balalardan birinin D homozigot resessiv fərqlə çarpazlaşdırılır. Kiçikcə, kiçikcə, kiçiyə, kiçiyə. Baxın, qametlər nə alınır? Böyükcə, böyüyə, böyükcə, kiçiyə, kiçikcə, böyüyə, kiçikcə, kiçiyə. Digəri isə kiçikcə, kiçiyədir. Baxıram ki, böyükcə, kiçikcə, böyüyə, kiçiyə, böyükcə, kiçikcə, kiçiyə, kiçiyə, sonra kiçikcə, kiçikcə, böyüyə, kiçiyə, sonra kiçikcə, kiçikcə, kiçiyə, kiçiyə. Bizdən deyir ki, qara rəngli ada dovşanlarının əmələ gəlmə ehtimalı neçə faizdir? Baxırıq ki, bəli, baxırıq ki, burada böyükcə ilə böyük A varsa boz rəngi olacaq. Yalnız böyükcə var, mane olan gen yoxdursa qara rəng olacaq. Burada pigment yoxdursa hər ikisi də
ağ rəngdə olmuş olacaq. Yəni qara rəngli fərdimizin alınması 4-dən 1 ehtimaldır. 4-dən 1 ehtimaldırsa, təbii ki, bu da 25%-ə bərabər olmuş olacaq.